Salam, hər vaxtınız xeyir olsun. Ölkədə və dünyada bu saata olan ən vacib xəbərləri təqdim edirik. Studiyada Zərin Tac Mayıs qızıdır. Prezident Ali Başkomandan İlham Əliyevin tapşırığına uyğun olaraq Laçın rayonunun yenidən salınan Zabux kəndinə növbəti köç karvanı yola salınıb. Misiyaz reporta istinadən xəbər verir ki, Abşeron rayonunda Bakı və Sumqayıt şəhərləri ərazisindəki yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Bakıdan yola düşən köç karvanına Tərtər, Bərdə, Qax və Lənkərandan Zabuxa qayıdan ailələr də qoşulacaq. Bugün kəndə 25 ailə, 94 nəfər köçürülür. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Rəşadətli Azərbaycan ordusunun qazandığı zəfər nəticəsində məcburi köçkünlərin 30 ildən sonra könüllü, təhlükəsiz və ləyaqətlə doğma yurdlarına qayıtmasına imkan yaranıb. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi Bakı şəhəri, Xəzər rayonunun Binə qəsəbəsi və Abşeron rayonunun Xırdalan şəhəri ərazilərində müvafiq icazə verici sənədlər olmadan qanunsuz tikinti işlərinin aparılması faktları aşkar edib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat yayılıb. Bildirilib ki, Nazirliyin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi tərəfindən müvafiq yerli icra hakimiyyəti orqanı nümayəndələrinin iştirakı ilə həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işlərinin qarşısını alınaraq obyektlər sökülüb. Noyabrın 15-də ölkə ərazisində qeydə alınan 71 Əvvəlki dövrlərdən bağlı qalan 12 cinayətin açılması Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən təmin olunub. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, axtarışda olduğuna görə ümumilikdə 169, o cümlədən borçlu şəxs qismində axtarışda olan 137 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Narkotiklərlə əlaqəli 30, qanunsuz saxlanılan silah sursatın götürülməsi və aşkarlanması ilə bağlı 15 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 56 nəfər saxlanılıb. Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin keçmiş sədr müavini Rafael Rəhmanovu şantaj etməkdə ittiham olunan Elman Quliyevin barəsindəki hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Pravdazın əldə etdiyi məlumata görə, hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara görə hərəkətsiz saxlanılmış işdə təyin edilmiş müddətdə tələblər yerinə yetirilmədiyindən apellyasiya şikayəti baxılmamış saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Elman Quliyev 10 il azadlıqdan məhrum edilib. Elman Quliyev zərər çəkmiş Rafael Rəhmanovun keçmiş qaynı olub. İttihamda deyilir ki, Elman Quliyev zərər çəkmiş şəxsə hədə qorxu gələrək 100 min manat tələb edib. Ona qarşı Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə ittiham irəli sürülüb. Qəzzadakı əməliyyatlar Həmas İsrailliləri öldürmək, təhqir etmək və onlara qarşı dəhşətli işlər görməyi saxladığı zaman sona çatacaq. Misiya The Times of Israel-ə istinadən xəbər verir ki, bunu Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden San Fransiskoda Çin lideri Xi Jinping ilə görüşündən sonra mətbuat konfransı zamanı deyib. İsrail ordusu hədəflərinin ardınca getməkdə mümkün qədər ehtiyatlı olmaq öhdəliyi daşıyır. İsrail Qəzza şəhərindəki Əl-Şifa xəstəxanasının ətrafında hərbi əməliyyat aparmaqla riskə gedir. Birləşmiş Ştatların rəsmiləri israillilərlə müzakirələr aparıb və onları Qəzzada xəstəxanaların ətrafında hərbi hərəkətlərdə inanılmaz dərəcədə diqqətli olmağa çağırıb deyə siyasətçi vurğulayıb. Biden qeyd edib ki, Qəzzada Həmas tərəfindən saxlanılan 240-a yaxın girovu azad etmək üçün razılaşmanın olacağına inanıram. Mən burada hadisələri qabaqlamaq istəmirəm, çünki son 4 saatda nə baş verdiyini bilmirəm. Lakin biz qətərlilərlə bu barədə böyük əməkdaşlıq əldə etmişik deyə ABŞ lideri bildirib. Hindistan Ermənistana 30 və 40 mm çapda 150 min ədəd qumbara tədarük edəcək. Report xəbər verir ki, bu barədə Ermənistanın kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, bu hərbi avadanlığı Ermənistana Hindistanın Munitions India Limited şirkəti çatdıracaq. Məlumata görə, 2 ay əvvəl Hindistan bu ölkəyə 5 milyon ədəd 7,62 mm çaplı güllə göndərib. Bugün futbol üzrə Azərbaycan millisi Avro 2024-ün seçmə mərhələsində növbəti oyununu keçirəcək. Report xəbər verir ki, Canni de Biazlin baş məşqçisi olduğu komanda Bakıda İsveçlə üz-üzə gələcək. Maçı İsveçrəli qadın FIFA referisi Ester Stauble'nin rəhbərliyi etdiyi hakimlər briqadası idarə edəcək. Tofiq Bəhramov adına Respublika stadionunda gerçəkləşəcək görüş saat 21:00-da start götürəcək. F qrupunda yer alan hər iki kollektiv final mərhələsinə vəsiqə qazanmaq şansını əvvəlki turlarda itirib. Yığmamız 6 oyundan sonra 4 xalla 4-cü, qonaqlar 7 xalla 3-cü pillədə qərarlaşıblar. Belə, sizinlə mən idim Zərin Tac Mayıs qızı. Bu saata olan ən vacib xəbərləri təqdim etdik. Sağ olun.